mən xidmətinizdə varam və əlbəttə telefonda gəlsə, gələcək xidmətinizdə olacağam. Deməliyəm ki, bir dənə mühüm mövzu ki, istəyirəm danışasınız, telefon eləyib danışasınız, o da Təbrizin Şura şəhəri, şəhər şurasının üzvləri təslim tutublar Təbrizi veran eləsinlər. Nə demək? Budur. Rəhb bəy, biraz şəkil göndərmişəm Təbrizə görə, lütfən onları yayın. Təbrizin mərkəzində qədim məşrutədən qabaq bizim 12 dənə ən azı məhəlləmiz var idi. 12 dərvazəmiz var idi Təbrizdə. Bu məhəllələr qədimi məhəllə idilər. Bunlarda çox böyük tarixi əsərlər var. Təbrizin bir içi var, bir eşiyi. Hər insana tay. Eşiyi Təbrizin çox da gözəl olmasa, içi çox gözəldir. Yəni, divarları bəlkə qədim ət torpağından, qırmızı torpaqdan idi. Kərpicdən idi. Ruhsuz bir qapıların bəzisində bir şeylər var idi ki, gözəl görsənsin. Amma normalda qapılar çox belə qalın geyim, sadə bir qapılardı. Divarlar uca, hər yer ucun uca divardı, göyə qalxıbdı. Heç zat eşikdə bir baxırsan, ya kərpişdi, ya palçıqdı. Zığdı, zır zımırıq. Amma evlərin içində bir tarix yaşır. Bir gözəlliklər yaşır. Memarlıqlar yaşır. O, Azərbaycanda keçmişdə olan tarixdən qalxan bir şeydir. Azərbaycanın bir çox tarixi əsərləri, tarixi işləri bunlardadır. Baxın, Qacarların Azərbaycanda, Təbrizdə paytəxt olubdur, ya paytəxtin vəliəhd nişin olubdur, vəliəhd orada yaşayan yer olubdur, qaxları, sarayları olubdur. Bu saraylar hardadır? Bu sarayları Rıza Şah və Məhəmməd Rıza Şah zamanında Təbrizə Abad Elrux adının elə bir Təbrizin qıraqlarında yer yoxdur. Təbrizi illa abad eləmək üçün gərək keçmişlərin sökələr. Təbrizin ətrafı, qardaş, doludur yerinə. Sən Gülüstan istəyirsən orada bir parç düzəldirsən, ged o yerdə düzək ki, nə deyərlər, tarixi bir əsər deyil. Şəhrin ətrafı boşdur. Bağların hamısını aradan aparırlar, parç düzəldirik deyə Azərbaycanın mühüm əsərlərini aradan aparırlar. Vərzişqah düzəldirik, idman mərkəzi düzəldirik deyə Bağşumal düzəldirlər. Qacar tarixində düzəlmiş qaxları aradan aparırlar. Mən bir səfərnamə oxurdum, yazmışdı ki, Təbrizdə olan qaxlar, Tehranda olan qaxlardan, saraylardan gözəl, görkəmli tarixidir. Amma hamısını aradan apardılar. İndi siz Qacar tarixindən bir bina tapın orada ki, şahlara aid idi. Yoxdur, görənməzsiniz. Çünki hamısın, hərəsin bir səbəbinə burada vərzişqah düzəldirik. Aradan apardılar. Orada zindan düzəldirik. Burada parç düzəldirik, aradan apardılar. İndi Təbrizin şəhər şurası bir iclas qoyubdu. Bu iclasda nümayəndələrin şəkillərini də göndərmişəm, əza şuraların şəkillərini də göndərmişəm. Rəvuf bəy, lütfən bu şuranın şəkillərini də yayın. Mən adların oxuyayım, bəlkə bunlar xəcalət çəksinlər. Şuranın 11 rəsmi üzvü var. 12. 12 rəsmi üzvü var. Ki, iclasda olurlar. Bunların qərarı əsasında qəral olubdu. Saat qabağından, bəlkə saat meydanının ətrafından ustandarlığacan və ustandarlıq ətrafında meydan düzəltsinlər. Adına qoysunlar hükumət meydanı. Bunlar iddia edirlər ki, tarixən burada meydan varmış, hükumət meydanı. Hətta danışıblar ki, baxın, İstanbulun bir gəzi meydanı var. Bir istiqlal caddə meydanı var. İstiqlal meydanında, bilirsiniz o İstanbulun bir məşhur meydanı var, İstiqlal meydanı. İstiqlal caddəsinin ənindədir və hər yerin hotellər alıbdır, demək olar. Deyirlər ki, bizim belə bir yerimiz olmalıdır. Millətimiz istəsə etiraza çıxsın, bura çıxmalıdır. Çox gözəl. Ustandarlığın qabağında var. Ayrı bir yerdə bir böyük meydan tikin, ustandarlığı aparın ora. Fərmandarlığı aparın ora. Şəhrdarını aparın ora. Dövlət idarələrini çəkin, aparın şəhrin bir ayrı hissəsinə. Yəni, bir ayrı yerdə tikin. Qəral deyil, siz gələsiniz. İndi, məsələn, sabahları deyələr, ustandarlığı istirik yıxaq.
Ustandarlığın bir çox binası Pişəvəliyinin qurduğu binadır. Bunu yıxmaq cinayətdir. Bunu Azərbaycanlılara cinayətdir. O məhəllələri, əgər məhəllələr köhnəliblər, yıxılırlar, təbii ki, onları yenidən düzəltmək lazımdır. Yəni, onları möhkəmlətmək lazımdır ki, yıxılmayalar. Yenidən yıxıb düzəltməyəsiniz. Yox. Bundan onu inə almayın ki, biz deyirik, yıxasız, yenidən bir orada bina düzəldəsiniz. Yox. Onları elə o şəkildə memarlığı nə cürlü odur saxlamalısınız. Məsələn, Səttarxanın evi betonarmə deyildi. Səttarxanın evi çox gözəl bir şik ev deyildi. Səttarxanın evi əyan evi deyildi. Çünki Səttarxan əyan deyildi. Səttarxan əvam millətdən idi. Adi millətdən idi. Xiyabanda dolanan, küçədə dolan millətdən idi. Onun evi deyilə məmuli millətin evidir. Onu bir əcəb gərib binaya çevirməyin lütfən. Çünki bizim millətimiz ora baxanda görsün ki, Səttarxan mənim tayımdır. Mən də Səttarxan ola bilərəm. Hər kim Səttarxanın evinə baxsa, baxar görər ki, 4 dənə pərdə atıblar 4 divarın üstünə, altında yaşayıblar. Azadlıq qəhrəmanı İranda, Azərbaycanın tarixində 4 dənə pərdinin altında, ağacın altında 4 dənə ağac atıblar, üstünə də çıqqılı-çıqqılı ağaçlar kəsiblər, atıblar, onun üstünə də torpaq döküblər, sıvaq salıblar, onun altında yaşayıb bu qəhrəman. Təbrizin şəhər şurası, baxın şəkillərə, Təbrizdə belə bir evlər var. Siz bunu xiyabandan baxsanız görməzsiniz. Divarların dalısındadırlar. Bunları aradan aparmayın. Danışıbdır, Şura şəhərinin rəisi Dəbiri danışıbdır. Şəhram Dəbiri. Deyibdir ki, biz bura bir hükumət meydanı çəkməliyik. Hükumət meydanı üçün qəral dəyik biz şəhərin hər yerini saxlayaq. Hər şey ki, 100 il oldu saxlamazlar. Ay Dəbiri, əgər bu sözü Sazmanı millətdə və dünyada eşidələr, sənin dərub başından demirəm qopardarlar, amma sən cinayətkarsan. Almanda qanun keçiblər, Almanın hər yerində, Kanadanın hər yerində, bilmirəm Amerikanı, amma Urupanın hər yerində, Suis olsun, Sued olsun, Danmark olsun, Finland olsun, İngilistan olsun, Fransa olsun, Otriş olsun, hər yer olur, Hollanda olur olsun. Hangi ev və bina ya bir əsər, ki 100 illik oldu, ona əl vırmaq olmaz. Onun rəngin belə dəyişmək olmaz. Onun belə bir çöpün dəyişmək olmaz. Sən, məsələn, bir binada, bir bina 100 illik olubdur. Orada 100 il bundan qabaq asansor qoyublar. İndi o asansor xərab olubdur, işləmir. Siz istəyirsiniz, onun piçin atasız, əvəz eləyəsiz, gedib dövlətdən icazə almalısınız. Yəni, o təşkilat ki, nizarət edir, o gəlib baxacaq, bu piçi əvəz edirsən, təzə piç salanmazsan, bura yenə o zamandan piç qalıbdır, onları salacaqsan. Bu qapının dəskirəsini istəyirsən, əvəz eləyəsən, özündən əvəz eləyəməsən. Xiyabanda çıraq qoyublar. Siz hər gün bir çıraq götürürsünüz, qardaş, təzəşdən bir çıraq qoyursunuz. Olmadı ki, axı. Bu millətin puludur. Niyə gündə bunu dəmir, köhnə dəmirə çevirirsiniz? Bir dəfə bir şey qoyun ora, qoyun qalsın, bu millətin pulunu gündə verməyin dəmirə. Qoyun millətin pulu ilə təzə bir şey düzəldin. Təzə xiyabanlar düzəldi. Gündə gəlirlər, hər 2 ildən bir, 3 ildən bir çıraqları əvəz edirlər, xiyabanların qıraqlarını əvəz edirlər, filan edirlər. Bu cür olmamalıdır. Xiyabanın formunu əvəz edirlər. Bir dəfə bir xiyaban tükəcəksiniz, 100 il, 150 il qalsın, ondan sonra da dünyanın hər yerində, hər bina, bu adam deyir ki, hər 100 illik evlərə biz əhəmiyyət verməyəcək. Təbrizdə 100 illik evli yoxdur ki. Təbrizin o yer ki, siz istəyirsiniz, ötürdəsiniz, 400 illik evdir. 500 illik indi. Özü də ki, dedim, Almanda, Almanın Berlin şəhərində istirdilər bir dana böyük bina düzəldilər. Orada yüzlər adama iş düzələcəkdi. Milyardlar dolar ora sərmayə fırlandıracaqdı. Yüzlər nəfərə də iş düzələcəkdi. Amma bu yerin düzəltmək üçün orada bir 100 ildən çox ömürü olan ya 100 il ömürü olan bir restoran var idi. Onu gərək yıxıydılar. Qoymadılar. Bu şirkət istirdi o böyük binanı düzəltsin, iş mərkəzini düzəltsin, özdə böyük bir İranda pasaj deyirlər. Burada mal deyirlər. O malı düzəltsin, gətirdilər. Onun yerinin altın qazdılar. Altına dirək qoydular. Yumru dirəklər qoydular. Ağaçdan yox, dəmirdən. Qəltək.
Saxtamanın altını kolinə bundan qoydular. Sonra bunu təyyar kimi fırlatdılar. Fırlada fırlara bu restoranı altında siman, altında yavaş yavaş bunun altında beton arma tökmüşler ki, bunu dığırladan da aradan getməsin. Saxtamanın alttan düzəltdilər, üstten yavaş yavaş bunun da altına dedim təyyar kimi şey qoydular. Gəltəç İranda deyilir. Dirək məsələn deyək qoydular. Fırlatdılar, apardılar 100 metr xiyabandan o tərəfə. Onun yerində binanı düzəltdilər, sonra gətirdilər yerinə, binanın ətrafını el elədilər ki, bu bina o binanın bir parçası olsun, amma yerini əvəz eləmədilər. Təbriz şəhər şurasının üzvləri Məhəmməd Həsən Əsvədçi, Behruz Xamaçı, Həbib Şiri Azər, Həsən Şəkuri, Məhəmməd Həsən Əsvədçi, bağışlarsınız, bunu iki dəfə yazmışam. 11 üzvü var. Bəs mən bunu iki dəfə yazmışam. Bağışlarsınız. Elə şuranın 11 üzvü var. Mən bir nəfərin adını iki dəfə yazmışam. Şəhram Dəbiri, Rəsul Dərsxan, Əsqər Abidzadə Əndəryan, Cəfər Müdəbbir Xaç Nəcad, Cavad Nəccar Şişkilandı, Əlaiddin Nur Məhəmməzadə Həştərudi, Mirsali Haşimi, Molladı, Seyid. Bunlar amma Azərbaycanı bir zaman Pəhləvi dağıdıb, Azərbaycanda əsər qalmasın deyə, bir zaman Cümhur-i İslami dağıdıb, indi şəhər şurası qoyublar, şəhərdən difa eləsin. Şəhər şurası dağıdır. Sən ağa Azərbaycana istəyirsən xidmət edirsən, şəhər şurası demir xidmət eləmə, əllərini alınmasın, əsən millət səni qoyubdur, sənə də hüquq verir. Buna görə ki, şəhərə xidmət edirsən, bir böyük meydan istəyirsən düzəldəsən, bir böyük şəhri götür, apar, şəhrin bir tərəfində, bir böyük bir meydan düzəl, belə 10 hektar, 20 hektar, 100 hektar boyunda. Onun dövrəsində də, tamam idarələri onun dövrəsində tikdir. Ustandarlığı da onun dövrəsində tikdir, fərmandarlığı da onun dövrəsində tikdir, amızış pərvərişi də təlim tərbiyyət idarəsində onun dövrəsində tikdir, polis idarəsində onun dövrəsində tikdir, danışqaqları da belə onun dövrəsində tikdir. Çox da Azərbaycana böyük bir xidmət elə. Amma Azərbaycanın tarixi yerləri elə bu məhəllələri. Tarix, baxın bir, Azərbaycanın, Təbrizin tarixinin bir hissəsi dar küçələridir. Dar düdük küçələr Azərbaycanın tarixidir. Siz bu dar düdük küçələri, məsələn, Əhrabın küçələri, məsələn, yadıma gəlir Qərağat xiyabanında bir məhəllə var idi, ona xiyaban çəkdiniz. Təəssüflə, o xiyabanın adı yadıma gəlmir, niyə mənim? O xiyaban dar-dar küçə idi, dar küçə idi. Sıvaqla tikilmiş evlərin divarları getmişdi göyə. Adam girəndə o küçəyə qorxurdu. Tanımayan bir adam, mənim kimi bir adam ki, o məhəllə uşağı dəyirdim, ora girəndə doğrudan da bu divarlara baxanda qorxurdu. Siz bunları maya qoyub, yıxıb Azərbaycanı abad eləmək adına o tarixi silməyin. Azərbaycanın tarixi oradan gəlibdir. Azərbaycanın bugünkü günü o küçələrdən, o dərbətlərdən gəlibdir. O dar düdük dərbətlərdən gəlibdir. Siz bu dərbətləri abadlıq adına xarab eləməyin. Siz Azərbaycanı qoyun, bir köhnə Azərbaycan Təbriz qalsın. Bir taza Təbriz düzəldin ətrafında. Siz tarix, taza tarix düzəldirsiniz, taza binalar, Təbrizin ətrafında gedin taza binalar düzəldin. Taza Təbriz düzəldin. Bir köhnə Təbriz olsun, bir taza Təbriz. Axı, niyə gələsiniz bizim taza Təbriz üçün, farsların xoşu gəlmək üçün Təbrizin keçmiş əsərlərini aradan apararsınız? Baxın, Bakıda da dünyanın hər yerində əski şəhərləri saxlayıblər. Heç yerdə gəliblər, abad eləmək üçün keçmişdə olan xatirələri, küçələri, bacaları xərab eləməyiblər. Onları bəzi hətta Təbrizdə gəlirlər, deyirlər ki, istəyirik nosazlıq eləyək. Yəni, bunları qoymayaq yıxla, bunları yıxılanları da tikaq. Bəzi şəkillərdə bunları göstərdi. Gəlirlər, əziz həmvətənlər, bunların memarlığını deyişirlər. Qapıları bir qapı qoyurlar, adam baxır, deyir ki, mənim babam axı belə qapıda oturmamışdı. Belə qapıdan heç bax, belə dərvazadan içəriyə girməmişdi. Bunlara bir dam düzəldirlər, bir səxfi düzəldirlər, bir həyət düzəldirlər. Adam baxır, deyir ki, belə, bu axı mənim bu şəhərdə bizim belə bir şeyimiz azdır, demirəm yoxdur.
Özümüzden lütfen, özümüzden yeni bir şeyler izafe elemeyin bizim tarihimize. Çünkü bizim evlatlarımız 20 yıldan sonra, 30 yıldan sonra bizim tarihimize bakanda, bu evlere bakanda, bu binalara, bu şüphelere bakanda birden diyecekler bizim geçmişimiz yoktu. Biz hardan gelmişiz? Cenab-ı Debiri. Biz göbeleh değil o. Biz hele bu şehrin o köhne evlerinden gelmiş. O evleri sadece koymayın yıkıla. Yoksa gelesiz bunları siz Tebriz'e abad ediriz diye gelesiz bunları aradan aparasız. Bu aslen düz iş değil, bu insani iş değil, bu beşer tarihine cinayet. Bakın bizim insanın nihayete tarihi çöhüllerden gelmedi daha. İnsan evvelde şey ev düzeltmeyipti. Evvelde köçeriydi. Köçeri insanlar çöhülde kalıplar. Sonra yavaş yavaş çöhülüpler ki çöhülde yerleşmeyipler. Evleri eşikte kalak. Eşikte kalırız. Bir su grağında kalak. Su grağında kalırız kalmamız için dört tane bir yer kazak cırak içine. Sonra yavaş yavaş çerpicinden, torpağından, taşınan bir yer düzeldi. Cırak içine, cırıplar içine yavaş yavaş kent düzelipti, ev düzelip, şehir düzelipti. Biz bunu saxlamalıyıq, bunu deməliyik. Yox, yox, mənə başı aşağılıqdır. Mənim olmaz ki 1000 il bundan qabaq, 5000 il bundan qabaq atalarım mənim belə yerdəncə. Ağa, mənim atalarım bu küçələrdə olublar. Bu evlərdə yeçəliblər. Səttarxan ilə bu evlərdə yeçəlibdir. Əmirxizi, Pişəvəri və onlar ki Azərbaycana xidmət ediblər. Bunların hamısı bu evlerde yıkanır. Siz bu evleri yıkanda pişeverinin evini yıkırsınız. Hangi evi? O evi ki orada pişeveri yıkanıbdır. Doğulub ve yıkanıbdır. Siz bu evi yıkanda Mirza Həsən Rüşdiyyənin evini yıkırsınız. Səttarxanın evini yıkırsınız. Bağırxanın evini yıkırsınız. Əli Müsyonun evini yıkırsınız. Baba Azerbaycan'da fəqət bu 10-15 nəfər ki adını saydım deyil ki, Azərbaycanın məşrutədən bu günəcən tarixinə fəqət baxsanız, heç qabaqcanını demirəm, tamam insanlar ki edam olublar, hərəsi bir qəhrəmandır. O adam ki saman satırmış, o adam ki su daşırmış, amma inqilab yolunda durub da silah götürüb ölübdü, milləti yolunda onun evini saxlayacaqsan. Onun, o hambalın evini saxlayacaqsan ki, belindən o hamballıq vəsailin qoydu yerə silah götürdü millətinin yolunda öldü. Onun evini saxlayacaqsan o cürsün. O hamballın evi o cürdür. Onun evinə gedən qapısı cıqqılı idi. O boyu uzun idi, qapıdan girənmirdi. Boynun əyirdi girirdi evinə. Onun evi çox da gün görməzdi. Qaranlıq idi. Bu evi belə saxlayacaqsan. Sən əgər bundan xəcalət çəkirsən, cənab-ı dəbiri, get xəcalət çək, bu şəhrin şurasından istifa ver. Bu şəhrin, tarixin düzəldənlər, azadlığa mübarizə eləyənlər sənin kimi evdə yaşamayıblar. Sənin kimi dövlətə, dövlət adamı olmayıblar. Sənin kimi savadlı olmayıblar. Sənin kimi xoşbəxt olmayıblar ki, bu qədər xoşbəxt olmayıblar ki, yaxşı bir evdə olalar, asansörləri ola, gəl-getləri ola, yox. Əlləri ilə, dırnaqları ilə çalışıb Azərbaycanı qoruyan insanlarmışlar. Əziz vətəndaş, tamam şəhərlərdə, tamam kətlərdə qoymayın kətlərinizi, şəhərlərinizi dağıdalar. Bunlar sizin tarixinizdir, bunlar sizin keçmişinizdir. Qoymayın gəlib yığıb apararlar. Göy məcid adına, göy məcidin ətrafında nə mənə düzəldəcək yox? Bir meydan düzəldəcək. Meydanın adını yazmışam. İcazə buyurun o meydanın adını sizə deyim mən. Ya indi bunu tapamayacağım ha ya. Bir meydan düzəldəcək. İndi onu tapamadım. Bağışlarsınız. Behişti adında çağırla. İndi deyirlər Behişti. O oranı yıxacıyıq, oranın ətrafında bir meydan düzəldəcəyik, bir böyük pasaj düzəldəcəyik. Qazdılar, yığdılar, apardılar, sonra gördük ki, bura bizim 5 il bundan qabaq bu torpaqda yaşayan insanların cəsədlərin, qəbirlərini tapdılar yer altında. Hamısını yığdılar hörmətsizlikcə. Yığdılar, maşınlara apardılar, bilmədi, xara apardılar. Sonra dedilər, bu evləri ki yıxmışıq, bunları taza tikəndə, onların memarlığını saxlayacaq.
Gedin baxın. Bizə bir dənə fəhş düzəldiblər orada. Kaşilərdən fəhş düzəldiblər. Qardaş, bu lazım deyil. Bunu bu gün düzəltmisən. Bu bizim tariximiz deyil. Bu bugünkü gündür. O günkü tariximizi saxlayacaqdı. O ölülərimizi, o torpağın altını saxlasaydın, göy məscidinin ətrafındakı tikililəri saxlasaydın, bizə milyardlar dolar onu fəqət sadəcə insanlar gələrək görərək 5000 il bundan əvvəl bu ölünün yanında nə var idi? Milyardlar dolar bu şəhərə sərvət gətirər. Bizim özdə tariximizdir. İstəyək istəməyək bu şəhərin, bu ölkənin 5000 il bundan qabaqçı sahibləri bu adamlardılar. Bunlara niyə hörmətsizlik eləmişsiniz? Niyə onları saxlayamadınız? İndi də başlayıblar şəhərin bu birisi tərəfini aradan apararlar. Məhəmməd Rıza gəldi Bağ Şumalda. Baxın hər yerdə də şəhərin əsl yerini əl qoyurlar axı. Bağ Şumalda gəldilər. Qacar təxtindən, şahlığından nə mənə əsər var idi, onları aradan apardılar. Sizə Bağ Şumal düzəldir. İndi də Bağ Şumalın bir az fasilə ilə, az fasiləsi var da görürsüz. Bağ Şumalda zindan düzəldiblər, ərtiş düzəldiblər, idari ittilaat düzəldiblər. Onu, bunların içində ordunun mərkəzini düzəldiblər. Bunların hamısına Azərbaycanın tarixin qurbanı deyiblər. Güya ki, imkansız idi. İttilaat idarəsini apararlar, Eynalı dağının dalısında tikələr. İmkansız idi məsələn. Olmazdı, ordunu apararlar, 100 kilometr o üzlükdə qoyalar. İmkansızdı. İndi necə məsələn gəldiniz bu səhənd vərzişgahın apardınız qoydunuz dağların arasında. Olmazdı məsələn şah zamanında Təxti stadionunu apararlar. Olardı. Amma bunu o adının Azərbaycanın tarixini aparmaqdan araya çalışırdılar. İndi isə bir az fasilə ilə gəldilər o Çaharrahın. Maralan Çaharrahı. Oranı gəldilər. Ətrafı, Göy məscidinin ətrafını yığdılar, aradan apardılar. İndi istədilər. Hökumət meydanı adı ilə saat qabağından o üzənin aradan apararlar. Siz hökumət meydanı, hökumət üçün yeni təşkilatlar tikin. Tehranın da budcu alın, aparın ayrı yerə, bu saxtımanları da verin, onlardan bir yaxşı istifadə olsun. Azərbaycan üçün bir danışqa, bir fikir mərkəzi orada. Geçsinlər o ustandarlıqda, o fərmandarlıqda, böyük idarələrdir, böyük binalardır, geçsinlər orada bir ayrı yerdə də ustandarlıq tikilsin. Böyük bir ustandarlıq tikilsin. Doğrudan sabahları Azərbaycan xudmuxtar oldu, ya federal oldu, ya istiqlal tapdı, onun layiqi bir şey indidən hazır deyil. Şura şəhəri indidən eləyə bilər. Amma zindan tikir. Şura şəhəri zindana aparıbdı. Təbrizin gün batanında böyük bir zindan tikir. Çox böyük. Azərbaycanlıların mübarizləri üçün zindan tikir. Ustandarlığı da apara bilərsən şəhərdən işiyə. Ordunu da apara bilərsən şəhərdən işiyə. İttilatı da apara bilərsən şəhərdən işiyə. Lazım deyil, şəhərimizi bizim yıxmayın, bizim tariximizə xiyanət eləməyin, bizim tariximizi çevirməyin. Şəhər şurasının üzvləri. Bu xiyanətdir Azərbaycanın. Geçmişin, siz utanırsınız, utanın, mən utanmıram. Mənim nənəm böyük, nənəm şəltə geyibdir, mən şəltədən utanmıram. Mənim böyük nənəmin evinin pəncərələri çox çıxıqlı idi. Baca var idi, pəncərə yox idi heç. Mən utanmıram. O evə elə baca saxlamalıdır. Sən utanırsan, get bir ayrı yerdə tik. Qoy elə mənim dədə nənələrim, Səttar xanın evi, Baqir xanın evi, Əli Müsyonun evi, o birisinin evi, Pişəvərin evi, bu birisinin evi, dedim hamballarının evi, o su daşıyanların evi və o şəhərdə xidmət eləyib ölənlərin evi elə necə idi, o cür qalırsın. O adamlar ki, bu şəhərdə dara astız, qoyun onların evləri elə o cür qalsın. İndi də onlardan qalan yadigarları dara asmayın. Buna bizim mətbuatımız dinməlidir, bunu bizim yazarlarımız dinməlidir, buna bizim şəhərimiz tökülməlidirlər xiyabana və qabağın almalıdırlar. Siz buna telefonlarınızı açmalısınız. İranın radyo televizyonuna, Tehranın radyo televizyonuna,
Təbrizin radio televizyonuna, Ərdəbilin radio televizyonuna, Zəncanın radio televizyonuna, Qəzvinin, Ərakın, hər yerdə ki radio televizyon var, Günas TV-yə. Və digər hər yerdə həm yazacaqsınız, həm də zəng açıb danışacaqsınız, telefon eləyəcəksiniz, namə yazacaqsınız, gedəcəksiniz, gələcəksiniz, nümayəndələrə həmd eləyəcəksiniz, şurayı şəhərə həmd eləyəcəksiniz, töküləcəksiniz başlarına, qoymayacaqsınız bizim şəhərimizi, xarab eləyələr, xaraba qoyalar. Siz fəqət bunu bilin ki, Azərbaycanın hər qədim binası, hər 100 ildən əski binası Azərbaycanın 100 il bundan qabaqçı binasıdır. O bina yaxcı, ya pis bizimdir. Bizim təmədünümüz, fərhəngimiz o böyüklükdə binanı o pulundan tikə bilibdir. O ailə öz pulu ilə, öz qazancı ilə onu tikə bilibdir. Sizin haqqınız yoxdur deyəsiniz, çün burdan filan kəs çıxıbdır, biz o filan kəs üçün Azərbaycanda bir böyük adam olubdur, İran tarixində bəlkə böyük adam olubdur, biz bunu o böyük adam üçün layiq bir şey tikməliyik. Yox. Bizim adamlarımız o evə gedib baxanda görməlidirlər ki, bu evdən, bu adam bu evdən çıxıbdır, amma bu böyüklükdə iş görübdür. Onu değişməyin. Ona qəsri tikməyin, ona qax saray tikməyin. Bizim şəhərimizə hər kəs gəlsə görsün ki, bizim xiyabanlarımız darımış, küçələrimiz də darımış, damlarımızın divarı da ucaymış. Özlə sıvaq vurarmışlar. Heç kəs eşikdən baxanda bilməsin bu adamın içəridə dövləti var ya yox. Hamı eşikdən bir görünərmiş. Hər kəs də içəridə özünə görə bir varı varmış. Yox, hər nəyi varmış, o uymuş. Siz onları değişməyin, lütfən, bizim tariximiz adına. Buna görə ki, bu işi eləyə bilələr, əziz həmvətənlər, bunu taza görmüşəm, istəyirlər ki, Azərbaycan mətbuatına 3 milyard tümən rüşvət verələr. Təbrizdə olan mətbuata 3 milyard dolar rüşvət verələr. Dinməyələr, sizə də yetirməyələr başınıza nə oyun gəlir? Şəhərə aradan aparırlar. Şəhərə aparmaq, aradan aparmaq üçün farslar gözəl nəxşə çəkiblər. Azərbaycanın keçmiş tarixi aradan getməlidir. Hər kəs oraya baxsa, özünə güvənməsin. Baba, mən bir kasıb balanın biriyəm. Kasıb adamda bu çıxar olar gedə böyük bir iş görə. Səttarxan ola. Yox, Səttarxan kətdən gəlmək bir adam deyilmiş. Səttarxan qalxda yaşırmış, filan kəs qalxda yaşırmış, saray adamıymış. Belə görsətməyin. Bizim millətimiz özünə güvənməlidir. Özünə güvənmək üçün elə bu evləri görməlidir. Ağa, Əli Misyonun evi elə buraymış. Mən də Əli Misyon ola bilərəm deyəcəyik biz. Bunları biz saxlamalıyıq. Eyni halda ki, dedim, bunlar insanlar gələcəkdə gələcəklər. Məsələn, indi sadəcə, əgər siz təbliğat eləyə bilsəz, qoysaz, icazə versə Tehran sizə, siz Azərbaycanı işləyəsiz, elə o göy məscidin ətrafı, o bazar, o küçələr, bacalar, sadəcə adamları aparasız, görələr, 100 il bundan qabaq Təbrizdə adamlar necə dardülük küçələrdə yaşırmışlar. O evlərində bəzilərini aparasız, dolandırasız. Böyük turistlər gələr ora. Turistlər gəlmirlər xiyaban görələr. Onlar asfaltı görüblər hər yerdə. Gəlmirlər apartmanlar görələr. Uca apartmanlar, bildinglər görələr. 30 təbəqə, onlar burada 100 təbəqə, 150 təbəqələr görüblər. Onlar gəlmirlər maşın görələr. Onlar burada ən modern maşınlara minirlər. Onlar hətta gəlmirlər, şey görələr, modern parçalar görələr. Onlar modern parçaları görüblər. O parçalar ki, siz əslən yuxuda görmüşsünüz orada. Onlar gəlirlər, görələr insanlar necə yaşarmışlar bu şəhərdə. Hardan hara gəliblər. Onun üçün də öz tarixlərini saxladılar. Bu Torontoda bir dənə çıxılı şəhər var. Onların tuman paltarları xanımlarının, Tuman paltarları, o İran televizyonda bir film göstərirdi. Besuye Şumal, nə bilim,
Ondan sonra Kanada'dan filmler gösterdi. Freezer adında bir polis. O filmi doğrudan bu mahallede oynuyor. Bir tane mahallede bu Toronto'nun ortasındadır. O mahalleni saklayıplar. Öyle o şekilde. Oradaki adamlar ile hemen bizim de çetlerimizde tuman paltar vardı. Şelte deyirdiler. Öyle o tuman paltarınandı. Yaşlılar indi de. Böyle oraya istersen gidesen bakasan adamlar sefe durublar. 45 dolar verirler. Bilet alırlar girerler içeriye. İçerinin özüne yani o mahalleye girersen. O mahallenin özüne girdin. İstersen gidesen restorana özüne giriş pul vereceksen yemek pulu ayrıdır. İstersen gidesen bir evi göresen giriş pulu verirsen orada bir iş, o evde bir şey düzeldirler. Onu almak özü ayrı. İstersen gidesen bir mesela kiliseye giriş pulu verirsen dubare onun içinde bir şey istersen alasan o ayrı. Her şey ayrıcasına. İstersen orada mesela o zaman bunların çakır karhanası varmış, fabrikası varmış. İstersen gidesen o çakır karhanasını göresen. Özüne giriş verirsen. Yani bu şehrin ahalisi geçmişten kalan nesillerin töremesi o pullarla ata analarının böyle geçmişlerine iftihar ediyerek kalırlar. Güzel yaşlılar. Onu da saklayıplar. Kanada'nın bu Toronto'nun bu şehrinde birçok evleri siz alanda dikkat edemelisiniz. Bu ev eğer 100 yıllıktırsa almayın. Aldıysa bunu siz el vurup çevirebilmezsiniz. Ne için ne işin. Tüm bu şehrin geçmişidir. Ve baver buyurun. Çok da bizim bile çetlerimizin evlerinden de güzel ev değiller. Çünkü 150 yıl bundan kabak gelipler bura. Ele başların salalar burada cizdiyeler. Özlerine bir bizim çetlerde merak diyorlar. Şey saklarlar. Saman yığarlar, saklarlar. Mal hayvana verirler. Merakta bile merak gibi bir yerler düzeldikler. Cirpler içine. Ölmüyorlar sadece. Ama orada yaşayıplar. Oradan Kanada'nın bugün bu modern Kanada'nı oradan goya goya gelipler yetişipler. Yani modern Azerbaycan tikmek için lazım değil eski Azerbaycan'ı, köhne Azerbaycan'ı dağıdaq. Köhne Azerbaycan için bu şekilleri təəssüflə göndermemişim. Ama gelen haftalarda gönderir, bunu gösterelim. İsfahan'da bir bina düzeldirler. Azerbaycan'ın üstünde koydukları sermayeleri dedim ha bir meydan düzeldiğince 10 hektar 20 hektar onun eni boyu olsun. 5 kilometre mesela eni olsun. Düzeldin ne olur? Dedim 5 kilometre bir daha meydan düzeldiğince onun şuası 5 kilometre olsun. O 5 kilometrenin etrafında danışgahlar düzeldin. İdareler düzeldin. Her ne düzeldiyse düzeldin. Bir daha modern bir yer düzeldin. Hükümet için. Hükümet işleri için. Bir İran'ın bu İrançılıktan size lakal bir şey kalsın ahı. Onu cedin siz görün. Böyle bir şehir düzeldi siz. Danışgahınızın tamam xərclərinizi koyduğunuzda bir tane bina İsfahan'da düzeldirler. Sadece bir tane bina. Görün bu xərclər ki siz koyursunuz. Bunların hamısı o binaya çatar ya yok. Bakın. İsfahan'da, Şiraz'da, diğer Məşət'de, Xorasan şehri, Məşət. Sizinle aynı zamanda başladılar. Metro düzeltme. Siz düzelttiniz metro hanı. Onların metrosu işe düşündü. Siz düzelttiniz metro hanı. Azerbaycan'ı sizin elinizden verana koymasınlar. Sadece bunu isterim diye. Ve hem vatandaşlarımızdan isterim ki bu mevzular hakta Azerbaycan'ı verana koymağı şura eliyle şuraların Azerbaycan meselesinde ciddi olmamakları halkın isteklerin şuralar siyasetten uzak diye değiller bize ait yok siyasete katışmıyor. Şura işlemek üstünde gelmeyip siyasete katışan. Şura bu şehrin şurasıdır. Tehran şehrinin şurası değil. Bu şehrinin şurası bu şehrin milletinin şurasıdır. Bu milletin isteklerinin şurasıdır. O isteklerin ki hiç olmasa Tehran onlara istemir başvursun. Urmu Gölü bizimdi. Siz
Urmiye'de, Erdebil'de, Şemisler'de, orada burada siz bu çölü sahibisiz. Niye sakit kalmışsınız? Niye nümayendelerinizden istemirsiniz ki? Aga biz siyasete katışmıyoruz. Siz siyasete katışın koymayın bunlar olsun. Dilimize göre niye girmişsiniz? Ama Farslar işare edirler. Tehran'da Nelson Mandela hiyabanı koyuruk. Tebriz'de de koyak, koyduk. Pişever hiyabanı niye koymuşsunuz? Pişever Bey'e bizim tarihimizin Farsların muhalifi gelen adam olabilir. Farsların hoşu gelmeyen adamdı. Tabiaten. Ama bu bizim Azerbaycanımızın adamıdır. Bu bizim tarihimizin adamıdır. Neden buna göre bir hiyaban koymuşsunuz, bir meydan koymuşsunuz? Bunun niye heykelin mücessemesini düzeltmişsiniz? Sadece şehir surasın, dilimizin dalısın gideceksen, dərinizimizin, gölümüzün dalısın gideceksen, torbağımızın dalısın gideceksen ve bizim geçmişimizi koruyacaksın. Bu da bir ayrı meseleydi isterdim diyeyim hikmetize. Ve isterdim ki bunların qabağına dikkat edəsiniz. Bunları telefon edəsiniz ve bunlara göre fikrinizi bildirəsiniz vətəndaşlarımız. Bir ayrı mesele ki isterdim diyeyim, elə bununla gene bağlıdır. İran devleti Haşimi Rafsanjani devletinden indiye kadar o günden ki başlayıblar sazendeci diye başlayıblar Verana koymağa. O günden indiye kadar Haşimi Rafsanjani'nin oğlanları, Hameneyn'in oğlanları ve diğerler el ele vermiştiler İran'da olan yeraltıları. Geçmişten kalan tarihimizi, ata babalarımızın sümüklerin bile, kemiç deyirlər Türkiye'de, kemiçlerin, sümüklerin oğururdular. Onları aparırdılar, satırdılar. Yerin üstünde bir daşı ki biz koymuşuq birbirinin üstüne, yerin altındaki bir daşı babalarımız koymuştu birbirinin üstüne, onları belə söküb aparırdılar. Eski eşya olarak, tarihi eşya olarak diye satırdılar. Bu da bahana vermişti bir iddia qaçaqçının eline. Gece gündüz başlamışdılar. Azerbaycan'ı talan edirdiler. Her yeri delik delik edirdiler. Qələbəbəşin daşların, derelerin, dağların, qəbristanlıqları, evleri, bir her yerde bir ki bir zənn edirdiler. Burada bir şey olabilir. Delik delik edirdiler. Abarıp satıblar. İndi isə İran Məclisi, Farslar, bunlardan da ötürü çoxlu adamları zindana salıblar, hətta idam ediblər. Geçen həftə bir layihə hazırlayıblar, bu layihəni aparırlar məclisə. Hər kəsin yerində, mülkündə, torpağın altında bir şey var, o onun malikidir. Bugünkü adam onun malikidir. Göy məscidin yerinin ətrafındakı evlərin altında olan dəfinələr, dəfin olmuş cəsədlər, tarix o yerdə oturanlarındır, dövlətin deyil. Bu, əlbəttə, bir cəhətdən çox yaxşıdır. Bu cəhətdən ki, qaçağa yol bağlanar, bazar açılar, bir dənə məsələn, böyük bazar açılar, əski əşyalar. Onda daha qoymazlar, o sümüklərin üstü açılır, 5000 il bundan qabaq, 7000 il bundan qabaq sümüklərin. Onlar qoymazlar. Hava qabağında, yağış qabağında qala, fori puçala, puçola aradan gedə. Sürüyə aradan gedə. Qoymazlar. Çünki bilirlər, bu tarixi bir əsərdir, bunu saxlamalıdır. Sən saxlayanməsən, satarlar bunu xaricənlərə. Heç olmasa bir yerdə bunu saxlarlar. İndiyəcən özləri aparırdılar, indi qanun aparırlar. Məclisə ki, hər kəs öz yerinin altında olan mülkin, mülkində olan əşyanın hər nə varsa sahibidir. Bu, bunu deməkdir ki, əziz həmvətənlərimiz, kətlərdə, şəhərlərdə yerlərizi çox ciddi qoruyun. Qoymayın, insanlar gələrlər, yerlərizi qaçıb, oğurlayalar aparalar. O yerdə əgər bir şey var, sənsən sahibi. Onun layiqi elə sənimişsən, sən də onun ləyaqətini saxlamalısan. Əgər taparsan, yavaş-yavaş axtararsan, heç qorxma, qızıl da olsa sənindir, gümüş də olsa sənindir, əşya tarixi, cəsəd də olsa sənindir, mumiyayı deyirlər, o da olsa sənindir, tac da tapsan sənindir,
Pausta da tapsan sənindir, kitab da tapsan sənindir, hər nə tapsan sənindir. Belə bir belə qəpik bir şey də tapsan sənindir. Heç zadı qoymayın, yer altından çıxırıq, sındırmayın, xarab eləməyin. Onlar bizim vətənimizin tarixidirlər. Onlar bizim vətənimizə görə, başımıza gəldiyinə görə danışırlar. Onların qiymətinə baxmayın, deməyin, bu kasadır, sınıq kasadır, bunun ərzişi yoxdur. O istikanın, o kasanın, o küzənin, sınığın, sındırmayın. Onun milyonlar tümən bəlkə ərzişi var. Qoymayın sındıralar. Deməyin, qızılı var, qoy, qızılı götürün, küzəni neyincəm. Küzənin o qızıldan çox da ərzişi. Küzə bizə tarixdən çox deyir, ta o qızıl. Baxın, onu qızıllığına görə almırlar. Yadınızda qalsın. Onu qızıllığına görə almırlar. Onu gümüşlüğüna görə, onu mislığına görə, onu dəmirliğına görə almırlar. Onu keçmişə bağlı olduğuna görə alırlar. Keçmişdən qaldığına görə alırlar. Onu keçmişdə biz kimuq, bizdən kim olduğuna görə alırlar. Keçmişdə nə qədər texnoloji varmış, nə qədər sənət sahibiymişlər, necə yaşılmışlar, onun o nəğilləri dediyinə görə. Hər bir şey ki tapırsınız yerin altından, belə bir daş, bir kağız, bir çıqqılı şüşə, bir mıncıq, bir boyunbağı, daşdan hətta boyunbağı, onun ərzişi onun pulunda deyil, onun tarixindədir. Ona görə bu daşdan olan boyunbağı, bu nə bilim hər nə, bu neyzə, bu dəmir, bu təh, hətta neyzənin dalısındakı ağaç, o oxun dalısındakı ağac, bu bizə keçidən nağıllar deyir. Kim məni düzəldib? Necə məni düzəldib? Yəni, əgər onu alırlar, dəmirindən ötürü almırlar, o tarixindən, o nağıllardan ötürü alırlar. O nağılları qoruyun. Farslar o nağılları aparmaq üçün ki, biz bilmiyək kim idi, aparırdılar. İndi qoymayın oğurlana, yer üzlərinizə diqqətli olun. Biri gəlirsə yer üzdən canı dilinə şey eləyin. Mühafizət eləyin. Başının, canının yolunuzda yerinizin üstündə candan keçin. Qoymayın yerinizi gəlib seçib aparalar və özünüz də qorxmayın, deməyin ki, bu oğurluqdur. Yox, öz malındır. Qanun da inşallah ki, etsizlikler öz malın olacaq. Azərbaycanın öz malı öz malın olacaqdır. Nə həmsayədən qorx, ay qonşu gələr mənə deyər, şərik ol, yoxsa gedirəm, böylətə deyərəm. Yox, sənin yerindirsə, öz yerində olan şeyin maliki özün olacaqsın. Onun üçün nə qorx, nə tələs, nə darıq. Gördün, əgər bir şey var belə, get ginən, iki dənə da nikahban özü bundan gətir, deyirəm, burada duracaqsan, biri gəlməsin. Oranı yavaş-yavaş, yavaş-yavaş mütəxəssis gətir. Deyirəm, burada nə çıxsa, %10-u sənin. Amma burada nə çıxsa, mən dürbün qoyacaqam bura, buranın hamısı yazılsın, zəbt olsun. Burada nə çıxırsa, %10-u sənin, mütəxəssisin, bağışlanışınasın, qalanın mənim, Azərbaycanım. Yavaş-yavaş, beləliklə, qoymayın aradan gedə. Dedim, belə bir kağızı qoymayın orada aradan gedə. Külük vırıb sındırmayın, qazma vırıb aradan aparmayın. Bu da bir məsələdir, dedim buna görə ki, bunun üçün bir qanun aparırlar məclisə, bu qanun təsvib olacaq keçid tezi və bu təsvib olmaq qaçağın qabağı açılacaqdır, yeni bazarlar açılacaqdır və sizin hər şeyiz qiymətə gedəcəkdir. Heç zadı sındırmayın, sınıq şeyləri qoymayın, əzilsin. Çox belə, bağıstan şinaslılara görə bəlkə mən gətirdim, bu görün necə diqqətlə, hövsələ ilə, fırça ilə, qələm ilə, bu yeri qazırlar, bir-bir çıxadırlar. Onun heç indi bəlkə aparsan, indi getsən, onun tayin alsan iş, bəlkə 100 tümənə alarsan. Amma onun nəğil deyəcək sənə. Onun içindəki torpaqları atmayın kənara. Onun içindəki torpaq sənə nəğil deyəcək. Onun içindəki torpaq özündən bahalıdır. Tariximizi, Azərbaycanımızı belə qoruyacaq. Bizim tariximizi kərpiş-kərpiş aradan aparıblar. Biz indi kərpiş-kərpiş qorumalıyıq. Şəhərlərimizdə qorumalıyıq. Necə dedim, şura şəhərlərimizi qoymayaq, kət şuralarımızı da qoymayaq. Bu da bir məsələdir ki, əziz, hörmətli tamaşaçılar, sizin xidmətinizə yetirdim. Bizim, bilirsiniz, gələcəkdə bu İran dövləti çalışır ki, bunlardan pul çıxasın, bunlara maliyyət qoyacaq, qoysun. Okey, qoysunlar, amma almasınlar. Biz özümüzün keçmişimizə özümüz malik olaq. Bizim bu, ərz edəyim xidmətə, bu tariximizdə
Göy məscidinin məsələnin altında yerlər var idi. Cəsədlər çıxdı. Onlar hara gedibdi? Onlar indi nə vəzdədilər? Heç niyə İran dövləti radio televizyonu bunlara görə bir şey yazmırlar? Niyə bu qazetəçilər, ruznaminiqarlar Təbrizdə dövlət Mirza Benevisləri 3 milyard dollara özlərini satıblar? Onlar. Sizin qiymətiniz 3 milyard dollardır. Doğrudan da. Bir belə Azərbaycanda mətbuatda yazanların qiyməti 3 milyard tümən bağışlarsız dolar yox. 3 milyard tümendi. Şəhər şurası, Təbriz şəhər şurası əli ilə sizi alalar. Sizə 3 milyard verələr və Azərbaycanı dəfn eləyələr və sizə deyələr dinməyin. Bilirsiniz bu 3 milyard dolarla əziz həmvətənlər, 3 milyard tümən ilə nə işlər görəcəklər bunlar? Bunlar bu 3 milyard tümən ilə 3 milyard tümən mətbuata rüşvət verəcəklər. Daha indi bu meydanı biz bildik, hükumət meydanı. Daha çox böyük işlər görəcəklər Azərbaycanın başına və mətbuat dinməyəcəkdir. İndi ki mətbuat özünü satdı, əziz həmvətənlər, ruznaminiqarlar özlərini satdılar, dövlət qarməndi oldular. Həm dövlətdən yer alacaqlar idarə kimi, gedələr o idarədə oturalar. Həm pul alacaqlar dövlətə görə agəhi yazalar. Fəqət şurayı, şəhəri, şəhridarı, fərmandarı, ustandarı, bəxşdarı, onu, bunu, Həsəni, Vəlini, Hüseyni tərif edəcəklər. Fulan kəs Məkkəyə getdi, oh Məkkəyə getdi, Kərbəliyə getdi, onlardan yazacaqlar. Fulan kəs dünənləri 10 milyard oğurlayıbdı, ondan danışmayacaqlar. 3 milyard, 3 min milyard. 3 min milyard, 1 milyard, 2 milyard, 3 milyard, 10 milyard, 100 milyard, 200 milyard, 500 milyard, 1000 milyard, 2000 milyard, 3000 milyard tümən oğurlayana görə yazmayacaqlar. Amma bu şəhərdə o adam 2 dənə yetimə paltar verəcək, ondan yazacaqlar. O şəhəri dağıtmaqdan milyardlar dolar tarixi əsərlərimizi dağıtmaqdan yazmayacaqlar. Amma üstə bir 100 min dolarlıq, 100 min tümənlik, 200, bağışlarsınız, 100 milyonluq, 300 milyonluq, 1 milyard dolar tümənlik bir bina tikəcəklər, ondan danışacaqlar. Cəlib idi. Bir dənə Təbrizdə əsər tikiblər. Bunu da əksin hər yerə yayıblar. Bir dənə dəmirdən bir şey tikiblər, gedib göyə, ev deyib, bir şeydir. Onun yaxınlığında bir dənə saxtıman tikiblər, dəmir şüşədən gedib göyə. Onun yanında bir dənə məscid var. Adam baxanda deyir ki, 3 dənəyə baxanda görək burada nə əql işlənibdir. Hansı əql üçünə? Məscidin memarlığı bu cürdür. Bunun yanında bir dənə saxtıman tikiblər, şüşədən gedib göyə. Onun yanında dəmirləri coşdayıblar bir-birinə, bir şey düzəldiblər, qəfəs kimi gedib göyə. Baxırdım bu memarların əqlinə gülürdüm. Memarların əqlinə gülür. Heç demirəm dobaya baxsınlar. Bu farslar ki, ərəfləri hissədə saymırlar ha. Onlar dobaya baxsalar, yerə gedərlər. Təbrizin mühəndisləri, heç olmasa siz dobaya baxın. Baxmadınız Azərbaycana baxın, baxmadınız Türkiyəyə baxın, baxmadınız Almana baxın, baxmadınız Kanadaya baxın, baxmadınız baba dünyada bir yer var baxasız ya yox. Rusiyaya baxın. Axı bir memarlığın da bir usulu var qardaş. Mən memar deyirəm, amma o memarlıq deyir, valla. Ona elə, mənim kimi adamda baxanda gülmağı gəlir ki, bax, bunu tikənin əqlinə gərək güləsin sən. Bu da bir ayrı məsələ ki, istirdim deyəm, Təbrizin başına gəlmişdi. Bunu dəfələrlə danışmışıq, bəlkə sorularda da buna görə danışdıq. İndi Zəncanın başına gələn oyundur. Bir zaman Təbrizin rəis polisi, mən özüm o iclasda var idim, Danışsəra meydanında polisin idarəsində, o 4-5-ci təbəqədə konferans otağında mən də var idim. Polisin fərmandəhi kumandanı danışırdı. Dedi ki, Təbriz Azərbaycan şərqi, şərqi Azərbaycan, İranın ən paç müxəddirə maddəsi, narkomanlıq olmayan yerdir. Narkomanlar olmayan yerdir. Müxəddirə, narkotik maddələr satılmayan yerdir. Ən paçı Şərqi Azərbaycan.
İndi bunu dediler, gətirdilər, buranı verana qoydular. Hər evdə bir içimi otat var. Dünənləri program qutarandan sonra bir nəfər mənə Marağadan əlaqə bağlamışdı, mənlə danışırdı. Deyirdi ki, Marağada müxəddirə maddə bidad edir. Hər evdə motat var, hər yerdə məvad müxəddir var. Narkotik maddə var. Və bir iddia insanlar farsı danışırlar. Azərbaycan məsələsi çox ciddi deyil deyirdi bu şəhərdə. Çünki müxəddirə maddə insanları aradan aparıbdı. İnşallah belə olmasın. Mən ümid edirəm ki, Marağalı həmvətənlərimiz bu məsələni ciddi tutsunlar, milli hərəkət bu məsələni ciddi tutsun, buna bir fikir eləsin. Və Marağalı milli fəallarımız zəng eləsinlər və bu şəhərin doğrudan da bizə vəzin göstərsinlər. Amma İran dövləti o günləri Şərqi Azərbaycan İranın paç müxəddirəsiz maddə olan yerlər, maddəsi olmayan yeridir. Burada narkoman yoxdur deyə plan tökdülər və Azərbaycanı bu günə saldılar. Şərqi Azərbaycan. İndi isə dünənləri Zəncanın polisinin fərmandehi dünən istirahat üçün Zəncanda bir seminar keçirdi. Orada bu müxəddirə maddələrlə, narkotik maddələrlə mübarizə şurasının mərkəzində danışıqlar olubdu. Orada bir iddia şeylərin üstü açılıbdır. Mən ona görə bir 7-8 dəqiqədə ona görə danışıram. Və sonra da belə ki, nəzərə gəlir, programın vaxtı qurtarır. Şəhbazi adlı Zəncan iyalətinin ustandarının muavini danışıbdır. Deyibdir ki, İranda ən azı 3 milyard dolar ha, real yox. Dolar məvadı müxəddirənin alverində pul o yüz bu yüz olur, sirvət olur. 3 milyard doların qabağına 3-ə zərb eləyin, 3000 tümənindən qoyun. 3 dənə də nöqtə izafə eləyin. 9, 3 dənə də nöqtə özünüz qoyun, izafə eləyin, görün ki, neçə olar. Tümənə təbdil edin, çevirsəz. Deyibdir ki, Şəhbazinin dediğine əsasən Zəncan iyaləti İranda ikinci ən paç iyalətdir ki, orada müxəddirə maddə yoxdur. Zəncandakı türklər, xanımlar, qızlar, xüsusən sizlər, aydın olun. İran hakimiyyəti və farsların gələcək məmuriyyəti bəllidir. Zəncan iyalətində böyük bazar var, böyük bazar. Bu bazar müxəddirə maddəsində çox müsaitdir. Farsların dediği budur. Burada satılmır, burada yoxdur. Buranın adamları aludə olmalıdırlar, buna bulaşmalıdırlar. Bunlar istəyirlər, sizdən bir böyük bazar çıxadılar. Milli hərəkət Zəncan milləti, xüsusən xanımlar, xüsusən qızlar. Əgər uşaqlarınıza, əgər gələcəkdə ərzə inanırsınız ki, salim olmalıdır, indi başlamalısınız. Uşaqlar əgər siqar çəkirlər, hər kəs siqar çəkir, onlarla danışmayın. Hər kəs fars danışır, onlarla danışmayın. Çünki sizin gələcəkdə əriz, baxın, farslardan evlənə bilməzsiniz mütləqa. Çünki farsların 90% indi motaddır. Motadlarına istəyirsiniz qalasınız, fars danışın, farslarına gedin qalın. Ya icazə verin, Zəncan balaları, Zəncan iyalətinin balaları motad olsunlar. Amma qızlar, sizin əlinizdə bir böyük silah var. O da gözəlliyiniz, o da analıq hissi, o da vətən hissi ki, analıq hissindən bərabərdir. Sizdə var. Bu gündən hər kəs siqar çəkir, hər kəs müxəddirə maddiyə yaxınlaşır, onlarla gəl-get eləməyin. Onların dilində, fars dilində xüsusilə danışmayın. İstəyirsiniz, bir ayrı dildə danışasınız, kilas qoyasınız, İstanbul türkcəsi. İstanbul türkcəsi. Çox kilas qoymalı, dünyada mühüm bir dil, gözəl bir dil, özdə beynəlmələr bildir. Ayağınızı, pasportunuzu qoydunuz, viza da istəmir, çıxıb gəlir İstanbula, İrandan ucuz bir yerdə dolanıb, kefizi eləyib danışarsınız. Niyə farsı danışasınız? Farsının hansı kilası var? Dünyada heç kim fars dilinə və fars insanına hörmət qoymur. Çünki bunlar dünyada ən geri qalmış hükumətə, ən geri qalmış dalıya qalmış dilə, ən geri qalmış
ırqıtlığa mötəddilər. Əfğanistan buranı keçib gedibdir farsları. Əfğanistan milləti bunları keçib gedibdir. Onun üçün Zəncan milləti, Zəncan iyalətinin tamam şəhərləri, tamam kətlərinin millətləri. Ayıq olun, farslar istəyirlər, müxəddirə maddirə gətirirlər Zəncana. Deyir ki, bununla belə ki, Zəncan ən pak yerdir, amma buradan 8 dənə kəmp düzəldiblər, yer düzəldiblər ki, orada motatları saxlayıb, narkomanları saxlayıb tərk elətdirirlər. Motat Azərbaycanca da fikir edirəm ki, Rusiyadan alınıbdır, narkoman deyirlər. Bəlkə də ingilis kəlmədir, narkotikdən gəlir, bilirəm. Amma hər halda türk kəlmə deyil narkoman. Bəli, Azərbaycanda işlənir. Etiyad ərəbi kəlmədir, fars kəlmə deyil. Bizim də orada işlənir, biz bunu işlətməyə haqqımız var. 8 dana Zəncan şəhər iyalətində hələ indilik kəmp var, yer var. Orada müxəddirə maddə, motadı olan motadları tərk elətdirirlər. İndi müxəddirə maddəni yaymaq üçün nə işlər görürlər? Əvvəl insanlar müxəddirə maddə ilə tanış olmalıdır. 222.564 nəfərə kilas qoyublar. Müxəddirə maddə göstəriblər və onlara məsələn deyiblər ki, çəkməyin. Amma onları öyrədiblər. Bu nədir? Nə cür olar? Nə cür olmaz? Bazarlığı başlayıblar. Cinsi həmişə təbliğatdan başlarlar. Siz nə mənə istəyirsiniz? Məsələn, kompüter, taza telefon alasınız, hər nə mənə. Hardan biləcəksiniz ki, bunlar var? Əvvəl bunu sizə göstərəcəklər radio televizyonda. Təbliğat edəcəklər, sonra siz bunu alacaqsınız. Bunlar da aparıblar mədrəsələrdə 224.567 adama göstəriblər və onlara deyiblər, bu nədir, nə inər, nə inəməz, nə cürələri vardı, nə cürələri yoxdur. Amma Rizan Musəvizadə adında bir qarşınas danışıbdı. O da əlbəttə burada dərman, yəni bu motatları dərman eləyən idarəsinin rəisidir, ya müavinidir. Müavinidir. Rizan Musəvizadə danışıbdı, deyibdi ki, biz dediğimiz, Cünaz TV-də dediğimiz sözləri tikrar edib. Baxın, deyib dünyanın müxəddirə maddələrlə mübarizəsi, və təcrübəsi. Yəni bir mübarizə aparıblar da, bir tarix boyunda müxəddirə maddələrinin dünyada mübarizə aparıblar. Bir təcrübəyə malik olublar. Həm bununla necə mübarizə aparacaqlar, həm necə qabağına alacaqlar, necə qoymayacaqlar insanlar çəksin, nə cür bazarın alacaqlar satılmasın, alınmasın, mübarizə necə eləyəcəklər, bunların hamısına dünyada bir təcrübə qazanıblar. Bu təcrübə indi bir elm olubdur. Təcrübə, yəni elm. Bu elmin əsasən bu təcrübə sabit eləyibdi ki, zindanı eləmək, uzun zindana salmaq motatları, ya qaçaqçıları, ya qaçaqçıları edam eləmək, etiyad məsələsi, narkomanlıq məsələsini həll eləməz. Pəs Rıza Musəvizadə nə deyibdi? Bu adam özü müxəddirə maddəsi ilə mübarizə eləyən şuranın dərman idarəsinin rəisidir. Bu deyibdi ki, bir də deyirəm, bu dedi. Deyib ki, dünyanın təcrübəsi əsasında motatları zindana, uzun zindana salmaqla, qaçaqçıları edam eləməklə etiyat, müşkülü, problemi həll olmaz, çözülməz. Bəs nə zindan? Təsir qoyacaq qardaşlarım, bacılarım, nənələrim, dədələrim. Nə də ki, edam. Bir telefonumuz var, onu alaq. Alo, buyurun. Alo, buyurun. Telefonlarımız olub təəssüflə, mən görməmişəm. Alo, buyurun. Alo. Rəvf bəy burada yazırmış, amma mən görməmişəm. Məni bağışlarsınız, Rəvf bəy yazıbdır burada dəfələrcə telefonları, amma mən görmədiyimdən dolayı telefonlara cavab verməmişəm. Alo, buyurun. Alo. Buyurun, əziz. Salam, Rəvf bəy. Aleyküm salam, qardaş. Görmüyorum.
Sağ olasın. Allah'a Hidayet Teşekkür. Bey, sizden tevazu ediyorum. Bu kanalda Fars'a merbut olan ve onların derslerini bize yayınlamayın. Yani pahşelemeyin. Çünkü onların medyaları var, risaneleri var. Az değil de medyaları. Ne zaman olabilir biz Azerbaycanlıların derslerini derseler, bizlerden deseler, biz de onunla olağan dertten diyebilir. Azerbaycan o kadar derdi var ki düşmanın derdini demeye yani yer yoktu. Azerbaycan'ın şimdi 80 yıllık derdi var. Yani Cunazca 80 yıl öz derdimizi diye sonradan vakt olsa, yer olsa olağan derdin diye. Misal için o Araç'tan şeyin söz açtı. Araç bizim de, araç O onların da içi. düz da indi, ola asimile olublar. Yok kardeş. Siz onu kabul eləsəz de eləmişsiniz. Ama ora bizim tarihi vətənimizdir. Ora bizim asiləmə de deyil. Onların Türkçesi indi bizim Erdebil'de, bağışlarsa Erdebil dedim. Urmiye'den orada Farsı danışanın sayı azdı. Kızlar orada, oğlanlar orada Urmiye'den, Tebriz'den az Farsı danışırlar. Hala bulacağım sonra ben geçtim şimdi bölüme. Ben burada bir vizaret kazanın mezunatlarının KC'ye panahında olup yani gafsız ve sığınıp onunla işaretlerinden istedim bir söz atıyorum ki ait haberler çıkartma tanıştığı Facebook'undan intikal edilmişim. Abul Fazl İslam adında yazır ait haberlerdi. Ben İran'ın atomu belirlemesinin MPT bölümünde işleyirdim. Yani o zaman. Çoxlu şeyler gördüm ki mecburen İran'dan kaçtım. Ta İran'ın devletinin cinayetlerin bir az da ya bir azat fazada ifşa edin. Bu şahs değil, ben Hatem'in önündeki ağayı zarif ve muavin umur beynimleridir. Müdavim sipah ve itilat ile Levizan'da vizaret difada celeseleri olurdu. Ben de oradaydım. Bu celeselerde Hamile'nin nümayendeler ve sipahiler takip edildiler. Zarb icana bir nizam hizmet eylenmez. Buna göre kalır dahili zittinglap meselesi ki o da ki gerek şiddetle baskıya maruz kalır. Yani her seyfiden, her hizmetten ki olsa ya Azerbaycanlı olur ya Milli Mihani bu tür bir şeyle. Sarkup ola. Siz bakın bir rejim ki öz halkınla bu tür rəftarıyla, bu tür davranışıyla sarkup ve baskı ve fiziki ve şahsiyatı hasbe terör üstünde ben olup bu hakimiyetin. Nasıl o camiye durup hakkını alabilir? Bu rejim ilk günden başlayanın bir meselede sabit kadem kalıp o da bu ki bu da ki kalmağa ve nancin hayatın devam vermeye gerek ki halkı İran çerçevesini sarkı veriyor. Öldüre, dağıda. Bu hakimiyet bir seri cinayetkar, iğren, vahşi ve savadsız, dedesinden aziz, çok başlı, haramzada, ahlaksız, heyvanından, eski canavarların takip ve təşkil tab ki, öz kalmaqlarına göre tüm ölümden beter korkulu, hazır ve her cinayete el atarlar. Hatta olsa dünyanın özlerini bir istiyabatan adam kimi seçerler suyun altını. Çok sağ Dedim olun. ki, darlı Teşekkür ederim. derdiler, Vaktimiz İran azdı. Bir ayrı baktılar. telefonumuz vardı. Onu alak sonra Alo. bir ayrı Alo. programda gene de bu arada danışacağız. Alo, bir ayrı telefon alak Rauf Bey lütfen. Alo. Alo, selamun aleyküm. Alo, İnsaf Ali Bey, selamun Salam aleyküm. kardeş, sizi hoş gördük Rusya'dan. Ay, selamun aleyküm, İnsaf Ali Bey. Salam bizim azatlık programımıza, bizim verdiğimize, Ahmet Obali'ye, onun sahasında, Zavat Bey'e, hamınıza salamlar. Güzel Aleyküm programımıza salam. bakırız. Ben Sağ ol. o İran'ın o Fasların bir tane programı var ya, seher programması. Bəli, Eşitsiz yok. Onu bakanda ben yuhu tutur. bəli. Ele bir programdı. Ele bir program koyuplar ki sanki ben o programa bakanda beni yuhu tutur. Ele bir oyna parlar ki özelime deyirem, laylay deyirem yatasan Fars yuhusunu tapasan. 16-18 yaşında Fars milletine çönesen sonra onun kulluğunda keşiğinde durasan. Sonra da öz milletine başlı düşmançılık eylesin. Onlar öyle bir oyun yaparlar ki sanki bizim milleti yukuya verirler. Bizim defter, kitap, tarih her yerine neyimiz var elimizden aparırlar. Ben bu güzel program, bu güzel geçek programımıza kaç benim milletim ne olardı. Kulakların gözlerini açık görerdi, bakarlar görerler ne değiller bizim tarihimizden, bizim defterden. Farsların o seher programmasına bakmazlar, bizim programına bakarlar. Bir de bu Erak'tan verdiğiniz o oğlan bilmedim. O Fars'ıdı yoksa Azerbaycanlı.
Mən onu anlaya bilmədim. Bir də deməyim oydu, dünən söhbət elədiniz, sizin gözəl söhbətləriniz oldu, çox qəşək, dediniz təşkilatlar, bəli. Mən razıyam, bir ana vətən və millət, bizim vətənimiz, millətimiz əldən gedir. Mən istəyirdim ki, bizim təşkilatlar həm xaricdə, həm daxildə təşkilatlar düzəlsinlər, vətənlə millət bu iki dənə faktorun üstündə birləşsinlər və öz dövlətin gələcəyini ancaq bircə belə yol var. Onların əlindən qutarmaq başqa yol yoxdur. Bu ona görə ki, ola bilməz ki, onlar istər-istəməz bizi istismar eləyəcəklər. Bir gün söhbət elədiniz, mən çox pis oldum. 35 dənə kənd gölün arasından gedib. Bax, bunun bir üç axırı nə olacaq? Bu fars fasistləri niyə atmırlar o 40 dənə dəst var o gölün üstündə, çayların üstündə? Atsınlar, nə olar bir bala göl nəfəs alsın, niyə atmırlar? Onlar bizim milləti istəyirmə nökər olsun və fars olsun. Sonra özləri üçün keşiyində dursun deyirəm da səhər proqramındakı dediyi kimi. Fars yuxusuna tutdururlar, sonra özləri üçün millət düzəldirlər, özlərinin keşiyində saxlayırlar. Bizə də düşman eləyirlər. Özümüzü özümüzə düşman eləyirlər. Bəli, bunlar eləyir. Kaş o günləri görərdin ki, ay İnsaf Əli bəy, bizim millət başa düşərdi bizim proqramımız. Siz gözəl proqramı aparırsınız, nə olardı? Millətimiz ayılardı, bilmirəm neçə faiz ayılıb. Kaş öz dövlətin qurardı. O Təbrizdə, o xiyabanda mən belə başa düşürəm, nə olardı? Bir gözəl bir dövlət qurardı. Güney ilə, güney ilə birlikdə. Sağ ol, salamət, sizin gözəl söhbətlərinizə görə. Çox sağ ol, əzizim, təşəkkür edirəm. O birisi telefonumuzu alaq, Rəhub bəy, lütfən. Alo, buyurun. Alo. Alo, salam, İnsaf Əli bəy. Aleyküm salam, qardaş, xoş gördük. Xoş, yorulmayasınız, təşəkkür edirəm sizin bu yaxşı bərnamızdan və Əhməd Obaliya və Cavad bəyə də salam ərz edirəm. Ümidvaram ki, Cavad bəy keyfi sazalab o gələ dubarə biz istifadə edir. Sağ ol. İtibaqən, sən çox gözəl iş gördün, o zatı görsətdün, əraçın o bərnaməsi. Ümidvaram ki, bizim Azərbaycan milləti əqəllən onlardan dərs alsın. Əgər onlardan dərs alala, elə bir müsalimət amiz hərəkəti eləyələ, nə döylərlər, nə tutularlar, uğumu gölün qutararlar. Elə eyni hərəkəti gərək Azərbaycan milləti. Onlar ki, qulaqlarına pambıq dəfiblər. Onlar ki, karıdırlar. Qulaqların açala. Müsalimət amiz bu etirazı eləyələr. Məsulanı məmləkətdə bilə xədər iş görərlər. Necə ki, Əraqda, Səncanda gördülər, görərlər. Sizin bu bərnamızda mən Kəmarı təşəkkür varım. Çox sağ ol, dədəm. Təşəkkür edirəm. Sağ qalın. Əziz həmvətənlər, doğrudan da bu söz düzdür. 18 həftə, yəni 4 ay yarım xiyabanlarda qaldılar, evə getmədilər və dünyanın gözünü özlərinə çəkdilər, İranı məcbur elədilər buranı, bu müşkülü həll eləsin. Əgər biz çıxaq Urmu gölünün ətrafında elə beləsi qalaq, vaqiən həll olar bu məsələ. Amma Zəncana görə deyirdim, çünki Zəncan bizim bir ayrı iyalətimizdir, bu dostumuz bir müddətdən sonra 5-6 ildə gözləsək, Zəncan da asimili olar, deyərlər Azərbaycandan deyil. Amma bu Rıza Musəvizadə deyibdir ki, tez-tez deyirəm, çünki az qalır, 2-3 dəqiqəmiz qalır, deyir ki, dünya təcrübəsi sabit eləyib ki, zindaniləri, motadları zindani eləməqla onların ehtiyatları tərk olunmaz. Qanunları değişməli yox. Ondan sonra Yusuf Bəyanlı danışıbdır bir adında, deyibdir ki, 9 ayda, geçən 9 ayda Zəncan şəhərində 224.667 nəfərə ehtiyat olmasınlar deyə aparıblar, bunlara təlimat veriblər. Həqiqətdə demək olar ki, bazar yabı elirlər, bazar axtarırlar bu narkotik maddələrini. Zəncanın bu dediğinə əsasən, bu adam dediğinə əsasən, Zəncanın bazarı müxəddirə maddiyə 1.015.734 nəfərdir. Onların 34% kətdədir, 62% şəhərdədir. Qalanları da hardadır bilmirəm. Burada neçə faiz qalıb da xı, hardadırlar. Yəni 634.809 nəfər kətlərdə yaşır, bağışlarsınız, şəhərdə yaşır
380.935 nəfər kətdə yaşayır və bunlara fikirləşməlidirlər. Cəmiyyətin 168.860 nəfəri öyrəncidir. Məhəssildirlər, məktəblərdə dərs oxurlar və ərz eləyim, telefonumuzu alaq ki, yaşı mənə 10 dəqiqədə vaxt verdilər, çox gözəl. Bir telefonumuz vardı. Alo, buyurun. Alo, buyurun. Oca tanışı, mən telefonumda. Mənim səsimi eşidirsiniz, mənlə danışın telefonundan, mən sizin səsinizi eşidirəm, buyurun. Alo, yormayaz. Sağ olun, əzizim, hardan zəng edirsiniz? Alo, Qoşaçaydan. Çox sağ olun, mən eşidir, eşidir. Buyurun, buyurun. İstəyəm, uzağım oldum, mülova. Sidim o, məvaddi müxəttirin cəyanından mülova bir söz deyəm. Buyur, əzizim, buyur. Elə sən qəblən, sən qəşər ərz elədin biləmizə, Tehrandan müxəttir elədi. O zaman ki, Kurdistan bilmidi məvaddi elədi, indi Tehran şəhəri məvaddi verir biləmizə. Bəli. Alo? İndi kullan məvat, kullan əlası da Piran şəhərdən gəliyə. Kütlə bilmidi məvat nədir? Bəli. Bəli, buyurun, eşidiyəm. Sizin də sözlərinizə mən qulaq asırım. Buyurun, sözlərinizin davamı. Çox sağ olun, təşəkkür edirəm. Tehrandan da baha gəliyə, indi kütlə deyə məvatdır. Qoşaçayda nə cürdür? İndi Qoşaçayda müxəddirə maddənin vəzi necədir? Alo. Yaxşı fikirləyirəm. Vallahi elə indi Qoşaçayda eləsən hamı ac qut kimi çıxıb birbirin canına. Heç bilir neyi kim kimədir. O ki onun önündən oğulluq elə gətirir, nə vaxtda onun var. Yəni məbad hamı müxəddirə maddə alverindədirlər siz dediğiniz əsasına. Kullan indi doludur. Hə yandan desən yanda doludur. Məvatı doludur. Vay xeyrin, onu deyim bilmə. Hə, və bunların kürtlər, o bizim bu indi Miyandabda, bu Qoşaçayda kürtlər gətirirlər, satırlar, yoxsa məhəllədə də satanlar var? Yox, elə kürtlər indi kürtlərin üzrə məxsus aşqəzdirlər, amadəsin pişirlər, verirlər. Yox, elə kürtlər verirlər, elə özdə amadəsin çıxaldırlar, verirlər, əhaliyə dörbə, nərədəydir, Piran şəhəridir, Miyandabdır, Heç mahavat bilmirdi, məvat nədir, quran, adıvan nəsindir, kullanamısı mühtəd olub. İndi bu, bizim bu şəhərlərimizdəki Kürdistanlıdırlar, ya Kürdistanlıdan yaxındılar, qonşudular. Bunlarda müxəddirə maddə çoxdur siz deyənə qədər. Ələn, hə, doludur. Ələn, dəyəndə biz oranın kulli əhalisinin adamlarından biz özümüz bulmayıq, bilik da kim. Qoşaçayda bu milli fəallarımız ki, vardı Azərbaycan yolunda çalışanlar, bunlar bu məsələyə görə heç bir fikir elirlər, bir iş görələr, bu bizim kütlər satırlar, onların bazarı bizik, biz almasaq onların bazarı bağlanır. Niyə alırlar, bunu almaq üçün bir fikir eləyən var orada? Yəni, biz kütləri çox da müttəhəm eləyə bilmərik, niyə satırlar? Onlar satırlar pul qazanmaq üçün. Biz niyə alırıq? Bunu istəyirəm soruşaq. Bizim düşmənimiz hər halda mənfəətindən ötürü bunu satacaqdır. Biz niyə gərək təslim olaq, onlar Tehran gətirir sata, Azərbaycan, Şərqi, Qərbi, Ərdəbil, Zəncan bulaşılsın. Bu məsələdir. Hər halda sizdən çox təşəkkür edirəm. Sizin səsiz yavaş gəlir, gedir, mən baş tapamıram nə deyirsiniz. Amma əgər Zəncan məsələsində son dəqiqələrimizdir bunları açıqlaşan, ərz edirəm xidmətinizə. Zəncanın 68.500 öyrəncisi var danışqahlarda və 10%-u adamların bekardır, işsizdir. İşsiz adam neyiniyəcəkdir? Xiyabanda dolanacaq, iş deyə müxəddirə maddə alacaq, satacaq, alıb satmaqla da özü də bulaşacaqdır, özü də çəkəcək, özü çəksə, famil də yavaş-yavaş gedəcəkdir. Əgər Azərbaycan nümayəndələri, ustandarlar, fərmandarlar, bəxşidarlar, hər kəs, dövlət, ciddidir bu məsələdə Zəncanda iş yaradacaqsınız. Zəncanın dili ilə, türkçülüğünlə mübarizə eləməyin, müxəddirə maddə ilə mübarizə eləyin. Təkcə bu sözü deyə bilərdim və beləliklə də deyə bilirəm ki,
Mənim əlbəttə çoxlu məsələlər vardı sizin üçün xidmətinizə ərz edəyəm. Vəli, proqramı bu günləri biraz tez qurtarırıq. İnşallah gələn çərşənbə sizin xidmətinizdə olacağam və sizi görəcəyəm. Gələn çərşənbə görünə qədər sizə can sağlığı arz edirəm. Sağ qalın, şad yaşayın. Yaşasın Azərbaycan, yaşasın Azərbaycanlılar. Hələlik.